Hər birinizi salamlayıram. Bu gün Azərbaycanın milli yeməklərindən olan dolma hazırladım. Bunun üçün bizə lazımdır 1 kilo soğan qatılmış qeymə. Yarım stəkan yumru düyü, 1 ədəd rəndələnmiş kartoçka, duz, istiot, kişniş, şüyüd və soğan doğrayırıq. 2 xörək qaşığı ərimiş kərə yağı və bəzən dolmanın içinə su əlavə edirlər. İçliyin yumşaq olması üçün. Mən amma bunu bitki yağı ilə əvəz edirəm. Çünki bitki yağı tökərkən dolmanın bişirdikdən sonra ətin heç bir kifi çıx özünə çıxmır. Sizsə dolmanı bişirərkən çəliqli-gəli alınmasını istəyirsinizsə, paketi 2 isə bölə üzerinə yarpağı qoyub ətini qoyub bu formada bükə bilərsiz Hazırladığınız dolmaları büktükdən sonra tam rahatlıqla buzdaqda saxlayıb qonağınız gəldiyi zaman bişirə bilərsiniz. Qazana düzdüyüm dolmaların üzərinə soyuq su əlavə edib bişməyə qoyuram. Sağ olun,muş olsun.